Az önce meşhur AviPro portalı pekten çekilmiş özel görüntüleri təqdim edib. Portalın məlumatına əsasən Rusiya hökuməti Ermənistanın Erebuni hərbi aviabazasına 13 ədəd yüksək döyüş qabiliyyətinə məxsus MiG-29 qırıcısı göndərib. Yaydığı xəbəri isə peykdən çəkilmiş görüntülərlə təsdiqləyib. Portalın yaydığı digər məlumat da diqqət çəkicidir. Belə ki, AviPro-nun məlumatına görə Ermənistan ordusunda MiG-29 qırıcıları olmayıb. NATO kod adı Fulcrum, yəni dayaq nöqtəsi olan bu qırıcılar 1983-cü ildən bugünə kimi istifadəsi davam edir. İndiyə kimi bu qırıcıların Rusiyadan əsasən 3 ölkəyə, Hindistan, Almaniya və Suriyaya ixrac olunub. Azərbaycan da daxil olmaqla hal-hazırda dünya üzərində 26 ölkə bu qırıcıları öz ordusunda saxlayır. Son məlumata görə ölkəmizdə 12 ədəd adı çəkilən qırıcıdan mövcuddur. Rusiyada 453 ədəd aktiv MiG-29 var. Rusiya bu qırıcıları məşhur F-16'lara cavab olaraq hazırlamışdır. Bəli, həqiqət anıdır. Dostla düşməni tanımağa davam edirik. Dəyərli izləyicilərimiz, şərhlərə yazın. Bugün Azərbaycanın dostu kimdir? Düşməni kim? Fikirlərinizi gözləyirəm.